idman sevərlər, Kinosport efirdədir. Burada sizə idmanla bağlı filmlər haqqında məlumat verəcəyəm. Bu buraxılışımızda haqqında danışacağım filmdə dünyanın bir nömrəli tenisçilərindən hesab olunan Billie Jean King məhz qadın tenisçilərin haqları uğrunda mübarizə aparır. Bu qələbəsi Billie Jean-i ən yaxşı qadın tenisçi etməklə yanaşı, həm də çox dəyərli bir azarkeşinin ona zəng etməsinə səbəb oldu. Bu, prezident Nixon-dır. Salam, cənab prezident. Səni təbrik etmək istədim. Kaliforniyalı həmyerlimin 100 min dollar qazanmağına sevindim. Mən də bunu bacaran ilk qadın olmağıma sevindim. Cinslərin Savaşı filmi 1973-cü ildə keçmiş tenisçi Billie Jean King və 30-40-cı illərdə Amerika çempionu Bobby Riggs arasında keçirilən tenis yarışı haqqındadır. Filmin qəhrəmanı King-in karyerasında fantastik uğurlar qazanaraq irəliyə getdiyi bir vaxtda qarşısına müəyyən maneələr çıxır. Üstəlik, final turnerində qadın olduqları üçün onlara ayrılan qonorarın kişilərinkindən dəfələrlə az olması onu mübarizəyə çağırır. Uzun zamandır ki, o qadın tenisçilərin daha çox pul qazanması üçün mübarizə aparır. Diqqətli olun, bu xanımın qarşısını almaq mümkün deyil. Billie Jean çempionluğunu böyük bir coşqu ilə qeyd edir. Burada Pacific Open turnirində qalib olan kişiyə 12 min, qadına isə 1500 dollar verəcəyiniz yazılıb. Bəli, şərtlərimiz budur. Ən yaxşıları qabağa çəkmək üçün kişilərin mükafatı yaxşı olmalıdır. Bunu Amerikanın ən məşhur turniri etmək istəyirik. Məgər qadınlara həmişəkindən daha az pul ödəməklə bu turnir məşhurlaşacaq? İzləyicilər kişilərə pul ödəyir. Diqqət çəkən onlardır. Kişilərə 8 dəfə çox pul verirsiniz. Biz izləyicilərin 8-də birini cəlb edirik. Rəqəmləri dəqiq bilmirəm, amma... Qadınların yarışdığı bugünkü finala kişilərinki ilə eyni sayda bilet satılıb, doğrudur ki? Biraz məntiqli olun, qadınlara bu pul ödəməyimiz mümkün deyil. Niyəcək? Ən əsası kişilər ailələrini dolandırmaq məcburiyyətindədirlər. Ailəmin əsas maliyyə mənbəyi mənəm. Tam gücü ilə hazırlaşdığı qadınların tenis turnerində daxili narahatlıqları Billie Jean-in əzmini az da olsa sarsıda bilir. Öz hisslərində qeyri-müəyyənlik yaşaması onu utandırır. Buna görə də oyuna köklənməkdə çətinlik çəkir. Finala çıxa bilməməsi özünə inamını azaltsa da, qadınların kişilər tərəfindən sıxışdırılmasına qarşı mübarizəsi onu feminist kimi də sevdirir. Qadınların sosial və fiziki cəhətdən kişilərdən heç də geridə olmadığını sübut etməyə çalışan kral soyadlı Billie Jean Bobby Riggs-lə yarışmağa razılıq verir. Biraz da çox danış, Bobby. Nə qədər çox çərənləsən, məğlub olanda da o qədər çox ağrı çəkəcəksən. Mən qadınların çempionuyam. Niyə doğduzum ki? Çünki dinozavrlar tenis oynaya bilmirlər. Real hadisələrə əsaslanan filmin çəkilişinə 2016-cı ildə başlanılıb. Los Angeles-da lentə alınan bu film üçün 25 milyon dollar xərclənib. Rejissor Jonathan Dayton və Valeri Ferris bu ekran əsərini Simon Buffon-un ssenarisi əsasında çəkiblər. Baş rolların ifaçıları Emma Stone və Steve Carell 2018-ci ildə Qızıl Globusun ən yaxşı aktrisa və aktyoru nominasiyası üzrə namizəd olublar. Filmin IMDb reytingi 6.8-dir. İndi isə filmdən real həyata. Baby, 1973-cü ildə keçirilən bu oyunun stadionda 30 mindən çox azarkeş izləyib. Pay kötürücü vasitəsilə 37 ölkədə yayımlanaraq 90 min tamaşaçıya çatdırılıb. Bununla da dünya tarixində rekord sayda tamaşaçının izlədiyi tenis yarışı kimi tarixə düşüb. Bir çoxları üçün bütün dövrlərin ən yaxşı qadın tenisçisi hesab olunan King saysız-hesabsız mükafatlara layiq görülüb.
Karyerasında uğurlu olan bu xanımın şəxsi həyatında bəxt o qədər də gətirmədi. Bu oyundan bir neçə il sonra həyat yoldaşı Larry ilə ayrılmaq qərar alır. Larry başqa bir qadınla evlənib xoşbəxt olur, hətta King-i övladının xaçanası seçir. Bu film çəkilənə qədər o artıq Wimbledon-da finala çıxmış, 1968-ci ildə Avstraliya çempionu olmuşdu. 2006-cı ildən Amerika Tenis Assosiasiyası Milli Tenis Mərkəzi onun adını daşıyır. 2010-cu ildə Fed Cup-ın ən yaxşısı mükafatını qazanıb. 1983-cü ildə karyerasını bitirən King-in 75 yaşı var və hazırda Amerikada yaşayır. Bu buraxılışımızda sizinlə Cinslərin Savaşı filmi haqqında danışdıq. Kinosportda növbəti filmədək.